Məsələ 8. Tənliyi həll edin. 2'nin üstü 9 üstü x bölünsün 8'in üstü 3 üstü x bərabərdir 4'də 1. Əvvəlcə tənliyimizi yazırıq. 2'nin üstü 9 üstü x bölünsün 8'in üstü 3 üstü x bərabərdir 4'də 1. Buradan alıram. Sol tərəfdə 2 əsas 2'dir, burada 8'dir. 8'in yerinə 2'nin kubunu yazıram. Olacaq 2'nin üstü 9 üstü x. Burada olacaq 2'nin üstü 3. Vuraq 3 üstü x. Var idi 3 üstü x. Bu bərabərdir. Bu bərabərdir. 4'də 1. 4'də 1. Buradan da alıram. Sol taraf yerinde yazıram 2'nin üstü 9'un yerine 3'ün üstü 2x. 3'ün üstü 2. Burada da x var. 3'ün üstü 2x. Bölünsün 2 üstü 3 vuraq 3 üstü x. Bərabərdir 4'də 1. Buradan aldım. A üstü m bölək A üstü m düsturuna göre bu verir A üstü m çıxaq n. Bunu tətbiq edirəm sol tərəfə. Olacaq 2'nin üstü 3'ün üstü 2x çıxaq 3 vuraq 3'ün üstü x. 4'də 1'i də yazıram. 2'nin üstü mənfi 2. Əsaslar bərabərdir. Üstlərdə bərabər olmalıdır. 3'ün üstü 2x çıxaq 3 vuraq 3'ün üstü x bərabərdir mənfi 2 aldıq. Buradan da alıram 3'ün üstü x'e t desəm alıram t kvadrat çıxaq 3t üstə gəl 2 bərabərdir 0'a. Buradan aldıq t 1 2 bərabərdir. 2'də 3 üstə gəl çıxaq 9 çıxaq 8. Bu da bərabərdir. 2'də 3 üstə gəl çıxaq 1. T1 bərabərdir 1. T2 bərabərdir 2. 3'ün üstü x bərabərdir 1 dəfə 1'ə. Buradan aldım x1 bərabərdir 0. 3'ün üstü x1 dəfə də bərabər aldım 2'yə. X bərabərdir loqaritmi ilə tapılır. Loqaritma 3 əsasdan 2. Deməli cavab x1 0, bir də x2 loqaritma 3 əsasdan 2'ye.